Mən deyir uşaq burada olmasa bilərdin. Yəni nəsə mən eləyərdim uşağa görə mi eləmirəm? Yoxsa uşağa mı mən nəsə eləyərdim amma uşaq var burada yenə də eləmirəm? Yoxsa sən ailənə, ailəm burdadır hamısı mən nəsə başqa hərəkət eləyərdim yenə eləmirəm? Bütün bunların hamısını mən beynimdə bir anda çözə bilmirəm. Deyirəm anlamadım. Deyir, bu adamın qeyri-adekvat olmasının göstəricisidir ilkin olaraq mənim üçün. Hər şey qurban olsun bu uşağa. Burada heç nə etmirəm, amma bir də belə olsa bilərsən deyə tanımadığımız şəxs məni ailə üzvlərimin yanında təhdid etdi. Bu sözləri Kanal 13-ün efirində yayımlanan Açıq Söz proqramında Kanal 13-ün Bakı ofisinin rəhbəri və təsisçisi Əziz Orucov bildirib. O əlavə edib ki, bu şəxs hər kim idisə açıq şəkildə təhdid etdiyini bildirir və bununla qətiyyən çəkinmirdi. Stat. Hətta mən polemikadan kənarda qalım deyə Allah sizin də balalarınızı saxlasın deyib uzaqlaşmaq istəsəm də o Allahı təhqir etməyə başladı ki, məni provokasiyaya cəlb etsin. Statın sonu. Biz demək olar ki, hər gün mən çalışıram ki, axşam saatlarında evdə az yaşlı uşağımızı da götürərək ən azı yarım saat, bir saat ərzində şəhərə çıxaq və uşaq da bir təmiz hava alsın. Dünənlərdə həmin günlərdən biri idi. Sadəcə olaraq biz fərqli bir belə deyim ki, məkana getmək istədik. Hər zaman çıxdığımız yer Mərkəzi Bankın qarşısında olan park olurdu ki, həmin parka çıxırdıq. Amma dünən biz istədik dənizkənarı bulvar ərazisinə gedək və ailəlikcə dənizkənarı bulvara hamımız getməyə qərarlı olduq. Mən istədim ki, hamılıqla gedək. Yəni, orada keçirəcəyimiz vaxtda bütün ailə üzvlərimiz bir yerdə olaq. Həm anam Almaz xanım, həm həyat yoldaşım, mən və az yaşlı uşağımız. Bildiyiniz kimi, bizim qaldığımız evdən dənizkənarı bulvara bir o qədər də uzaq məsafə olmadığına görə biz piyada formada həmin yolu getmək qərarına gəldik və bu hər gün axşam saat 7-dən daha sonra baş verdiyinə görə yenə həmin vaxtlardaydı bizim getmək istədiyimiz. Biz getdik və sahil metrosunun yaxınlığında olan sahil bağında bir balanca istədik ki, orada nəfəsimizi belə deyək, dərək, ondan sonra keçək dənizkənarı bulvara. Çünki orada da fəvvarələr işləyirdi və fəvvarələrin işlədiyinə görə az yaşlı uşağın diqqətini çəkir burada olan o fontanlar. Fontana təzə parka girmişdik ki, yəni evdən çıxdığımız bir 15-20 dəqiqə olardı belə deyim və həmin yerdə təzə parka biz girmişdik ki, orada parkın baş tərəfində fontana yaxınlaşanda bir nəfər, yəni tanımadığım, sifətdən müəyyən qədər adam tanış gəlir. Yenə də mən xatırlaya bilmirəm harada görmüş olduğum adamı. Amma adamı mən dəfələrlə görmüş olduğumu zənn edirəm ki, bu adamı bir dəfə görmüş olsam, küçədə minlərlə insan görsəm və yadında qalmır. Kimlənsə daha yaxın kontakta olanda, söhbət eləyəndə onu daha sonra yadına sala bilirsən bu insan kimdir. Amma bu insanı mən dəfələrlə görmüş olduğuma, onun simasının mənim yadımda bu qədər qalmış olmağına rəğmən, mən adamla harda və necə, hansı şəraitdə ünsiyyətdə olmuşuq, qarşılaşmışıq deyə heç bir şey yadımda qalmayıb. Ona görə mən ehtimal edirəm ki, adamla biz küçədə, parkda, yolda ancaq rastlaşmış ola bilərik və heç vaxt bir kəlmə də olsun söhbət kəsib eləməmişik. Daha sonra biz deməli parkda olduğumuz müddətdə parka girən kimi bu adam yaxınlaşdı. Sanki əyildi bir uşağın üzündən öpürmüş kimi uşağa tərəf əyildi. Ondan sonra qalxdı və çevrilərək mənə ki, məni tanıdın mı? Dedim, sifətdən tanış gəlirsən, amma tam xatırlaya bilmədim. Dedim, mən səni yaxşı tanıyıram amma. Bunun sifətinin mənə olan baxış tərzindən, danışıq ritorikasından mən adamın heç də xoş niyyətli bir yaxınlaşma olduğunu sezmədim. Gördüm ki, bu adekvat olaraq yaxınlaşmış olan insan deyil. Yəni, mənim fikrimdə tutduğum kimi ki, xoş niyyətlə kimsə yaxınlaşsın sənin yanına, bu elə birisi deyil. Və bir qədər aləmdən bunu kənarlaşdırarcasına kənara çəkilməyə dedim ki, nədir ki? Yəni, söhbətimizi biz daha qıraqda eləyək. Dedi, uşaq burada olmasa, dedim, mən səni tanımadım, dedim, mən səni yaxşı tanıyıram amma. Dedim, bəs sən kimsən? Dedi, uşaq burada olmasa bilərdin. Dedim, anlamadım. Mən o kimliyini göstəricisi deyil axı. Mən deyir, uşaq burada olmasa bilərdin. Yəni,
Nəsə mən eləyərdim uşağa görə mi eləmirəm? Yoxsa uşağa mı mən nəsə eləyərdim amma uşaq var burada yenə də eləmirəm? Yoxsa sən ailənə, ailəm buradadır hamısı mən nəsə başqa hərəkət eləyərdim yenə eləmirəm? Bütün bunların hamısını mən beynimdə bir anda çözə bilmirəm. Deyirəm anlamadım. Deyir, bu adamın qeyri-adekvat olmasının göstəricisidir ilkin olaraq mənim üçün. Sadəcə olaraq mən belə deyim, özlüyümdə çözməyə çalışıram ki, insanın istədiyi, insanın yaxınlaşması, insanın mənlə polemikaya girməsi. Birinci növbədə mən heç bir halda istəmirəm ki, baş verə biləcək provokasiyaya məni cəlb eləsinlər. Çünki zaman-zaman olubdur ki, hətta mənim avtomobilimi gəlib vurmuşdular. O vaxtı biz Bəhruz bəylə də bu məsələni danışmışdıq, Rüfət bəy. Siz də yəqin ki, xatırlayırsınız. Mən bu məsələni ictimailəşdirməmişdim. Bəli, bəli, xatırlayıram. Avtomobilimi vurduqdan sonra yan güzgüsünə dəymişdilər. Biz maşını saxlamışdıq. Adam düşüb, qolunu çirməyib üstümə gəlirdi mənim. Yəni, küçənin ortasında yumruq havasına çıxmaq istəyirdi mənimlə. Və bütün bu halların hamısını mən əvvəlcədən ehtimal elədiyimə görə ki, bunlar baş verə bilər, məni provokasiyaya çəkə bilərlər, küçədə davaya sövq eləyə bilərlər. Bu və digər halların hamısına qarşı daha təmkinli, daha səbirli və daha belə deyim ki, baş verə biləcək problemin yanından keçmək istəyim var hər zaman. Heç kəsinə mən küçənin ortasında qarşı-qarşıya gəlib dalaşmaq niyyətində olmamışam və deyiləm də. Ona görə bu insanla da mən istəyirdim ki, daha belə yüngül formada adlada bilim prosesi ki, çıxsın hər kimdirsə, çıxsın geçsin, uzaqlaşsın. Amma adam deyir ki, bu uşağa görə mən keçirəm. Mən bir addım yenə geri atmış kimi davranaraq dedim, Allah sizin də balalarınızı qorusun. O dedi, mən Allah zat tanımıram. Yəni, insanın ikinci mərhələdə yenə üstümə gəlir. Mən sanki davranışımla Allah sizin də balalarınızı qorusun deyirəm ki, adam çəkilsin və çıxsın, geçsin. Mən Allah zat tanımıram. Bir müddət əvvəl tendensiya çevrilmişdi Allahın söylməsi. Burada amma bu yaramaz məxluq, mən buna belə deyəcəm, yenə çox nalayiq ifadələrlə, Allah haqqında nalayiq ifadələr səsləndirərək ki, mən tanımıram və bilmirəm elə birisi var yoxsa yoxdur. Adam sözünü bitirər bitirməz, mən adamdan artıq daha aralaşmaq istəyirəm. Dedi, bir də belə olsa, onda bilərsən. Yəni, bu mesaj verməkdir artıq. Yəni, bilmirsən nəyi nəzərdə tutur da, bir də belə olsa. Hə, bir də belə olsa. Yəni, bir də belə olması mənim şəxsi həyatımla bağlı deyil. Çünki mən şəxsi həyatımda kimləsə ədavət və prinsipim yoxdur ki, hər hansısa bir zəmində mübahisə yaranmış olsun və kimsə gəlsin, küçənin ortasında belə hərəkət eləsin. Bunun mən ancaq bir istiqamətdə olasını düşünürəm ki, mənim ictimai fəaliyyətimlə bağlı, Kanal 13-də olan fəaliyyətlə bağlı. Çünki Kanal 13-də olan fəaliyyətin Bakı ofisinin rəhbəri olaraq yönləndirilməsində mən iştirak etdiyimə görə və bu məsələlərin tənzimlənməsində direkt mənim belə deyim ki, əlaqəm olduğuna görə bu adam bu halda gəlib mənim qarşıma çıxır və mənə söz deyir. Deyir, bir də belə olsa, onda bilərsən.